Salam dəyərli izləyicilərim, kanalıma xoş gəlmisiniz. Nanə Ağamalivanın proqramında qonaq olan Gülay Zeynalı atasından danışarkən ağlayıb. Bu yaxınlarda Göyçayda toyda idim. Bir oxuyan oğlan var idi. Mənə yaxınlaşıb bildirdi ki, Gülay xanım, hər dəfə sizin atanız toya gələndə məni çağırır. Deyir ki, Gülay mənim qızımdır. Onun mahnısı Röyamda san ifa et. Sonra bildim ki, atam mənimlə fəxr edirmiş.